Prezident aparatının şöbə müdürü sevgilisini öldürdü. Bildiyiniz kimi isə durmadan Azərbaycanlı məmurların əxlaq səyahət tərzindən bəhs edən xəbərlər çatdırıram. Növbəti xəbəri Prezident aparatının hüquq mühafizə orqanları ilə iş üzrə şöbə rəisi Fuad Ələsgərov barədə olacaq. Daha dəqiq desək, Fuad Ələsgərovun bir zamanlar saxladığı, daha sonra öldürdüyü Müğənni Baqira barədə. İzləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, Baqira 2000-ci ilin əvvəllərində çox məşhur müğənni idi və açıq-saçıq geyimləri, tez-tez sevgi dəyişməsi ilə diqqət çəkirdi. Elə o dövrdən Fuad Ələsgərovun quşu Baqiraya qonmuşdu. Prezident aparatının şöbə müdürü Baqiraya qarmaq ataraq onu saxlamağa başlamasından sonra Baqira daha da xoruc etməyə başladı. Bakıda özünə bahalı maşın, ev alan müğənni ilə Fuad Ələsgərovun münasibətlərinin olması barədə hətta o dövrdə nəşr olunan Həftə İç qəzetində də məlumat dərc olunmuşdu. Fuad Ələsgərov heç nədən çəkinmədən Baqiranı Prezident aparatına gətirirdi. Fuad Ələsgərov Baqiraya sən Azərbaycanın birinci leydisi edəcəyini deyirmiş. Bu haqda Baqira öz dostlarına məlumat vermişdi. Sözsüz ki, Baqira Fuad Ələsgərovla münasibətlərini Fuadın puluna görə saxlardı. Baqiranın isə gənc sevgilisi var idi. Baqira həmən şəxslə uşaqlıq dostu olub. Qeyd edim ki, həmin şəxs də müğənnidir. Onu çox adam tanıyır. Müğənninin təhlükəsizliyinə görə onun adını çəkməyəcəm. Çünki bu adam Baqiranın Fuad Ələsgərov tərəfindən öldürülməsini bilən tək tük adamlardandır. Belə ki, Fuad Ələsgərov Baqiranın sevgilisi olduğunu bilib. Baqira deyib ki, həmin şəxs tap məhv etdikdən sonra səni də öldürəcəm. Baqiranın sevgilisi həmin hadisədən sonra Azərbaycanı bir müddətdir tərk edib. Amma onlar Baqira ilə telefonla danışırmış. Fuad Baqiranı zəhərlətdikdə, Baqira son dəqiqələrini həmin şəxslə danışaraq keçinib və onu Fuadın öldürdüyünü deyib. Qeyd etdiyimiz müğənni Baqiranın səsində yazıb. Səs yazısı hal-hazırda mövcuddur. Amma müğənni Fuad Ələsgərovdan qorxduğu üçün bu səs yazısını üzə çıxarmır. Qeyd edim ki, Baqira ölüm ayağında olanda polisə təcili tibbi yardıma zəng vurub. Onun ölümünü Fuad Ələsgərovun göstərişi ilə örtbasdır edərək Baqiranın xəstəlikdən dünyasını dəyişdiyini deyiblər. Hörmətli izləyicilər, məndə digər yüksək vəzifəyə təmsil olunan məmurların əxlaq səyahət tərzi barədə informasiyalar var. Belə məlumatları sizə çatdırmağa davam edəcəyəm. O cəhətdən hər kəsdən xahiş olunur ki, Made in Azərbaycan kanalına abunə olub videoları bəyənsin.